ateşte uçan kaça bir kaygısız kepenek. Çiçeklerin arasında sen en şirin bir dilekti. Güller üstte uçan kaça bir kaygısız kepenekti. Çiçeklerin arasında sen en şirin bir dilekti. Sorağını gül çiçekten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Sorağını gül çiçekten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Nerme değil sene güller gel estikçe narınlar. Her çiçekten bir renk alır kızıl kızıl kanatlar. Nerme değil sene güller gel estikçe narınlar. Her çiçekten bir renk alır kızıl kızıl kanatlar. Sorağını gül çiçekten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Sorağını gül çiçekten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Çiçekten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Sorağını gül çiçekten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca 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 ben gördüm yoksa. Bravo, bravissimo. Hoş geldin Semed Meryem. Hoş gününüz olsun. Salam Ekber. Salam. Salam doğma, aziz, evetsiz. Ve nihayet çok sevimli Space tamaşaçılar. Bravo. Sabahınız xeyir olsun. Sabahlarınız xeyir olsun. Hoş gəlmisiniz Səməd müəllim. Əhval ruhiyyə var da. Harada varsınız orada əhval ruhiyyə var. Necəsiz? Əhval ruhiyyəniz necədir Səməd müəllim? Əla, əla. Həmişə əla olsun. Səməd müəllim, mənim üçün bilirsiniz nə maraqlı gəldi bu mahnını ifa eləyəndə. Mirzə Babayevin sağlığında oxumusunuz bu mahnını. Siz bu mahnını oxuyanda, lentə yazdıranda sağ edin. Yox, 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 yox. Amma yaşadırsınız da. Mən çalışıram. Mirzə Babayevdən mən əvvəla ibrət götürürəm, nümunə götürürəm. Və çalışıram onun bütün repertuarının yeni, bütün mahnıların yeni aranjumanda ifa edeyim. Özünə məxsus tərzdə, özünüzə məxsus tərzdə bəli ifa edirsiniz həm də. Səməd müəllim, musiqi təhsiliniz skripkadan başlayıb, mən bildiyimə görə. Və sonuncu dəfə nə vaxt o skripkanı dinləndirmişsiniz? Yox? Yox, yox. Deməli, Bülbül adına... Orta ixtisas musiqi məktəbində. Bəli, bəli, məktəbi bitirdim. Ondan sonra musiqi məktəb, Əsəf Zeynallı adına. Oranı da bitirmişsiniz. Bəli, bəli, oranı da bitirmişəm. Teoriya, teoriya. Və ondan sonra, və Əsəf Zeynallıdan sonra Elşənliləri. Keçmişi unudanın, gələcəyə olmaz, düz deyirlər. Bəli, bəli, bəli. Ondan sonra İonika, Usiliçil, Əlim İləriyik bir tərəfdən, Zahur Zahir bir tərəfdən və başladım Elşənliklərinə getməyə. Nə gözəl. Və sonra asta-asta, asta-asta başladım
fəaliyyət göstərmək iyi parçılıqdır. Çox gözəl, çox gözəl Səməd müəllim. Amma o skripka qorunub saxlanılır indi, heç olmasa yadigar olaraq. Yox. Yox, o saxlanılmır. Səməd müəllim, ha vaxt sizə mən nəzər salıramsa, bax belə öz amplanınızdasınız da, o geyim, keçim, o sığal, o əhval ruhu. Amma bu pencəkdən səndə də var. Var. Rəngli pencəkdən səndə var. Səməd müəllim, ümumiyyətlə mənə maraqlıdır. Əhval ruhənizin belə gözəl olması üçün, sağlam görünməyiniz üçün hansı qida rasionuna üst tutursunuz? Tərəvəzlərdən hansına daha çox üstünlük verirsiniz? Təbii ki, biz Azərbaycanda yaşayırıq. Bolluca, bolluca soğandır, keşnişdir, şüüddür. Və axır zamanlar görürəm evdəkilər kələmdən istifadə edirlər. Xiyardır, pomidordur. Yəni ki, tərəvəzlərdən Allah dağla nə getirib bizə, onlardan istifadə edirəm. Səməd müəllim, mənə belə gözəlsən. Öz sevdiyimlə evlənirəm. Sevdiyimlə evlənirəm. Yeni mahnılar, yeni aranjumanda Hüseyin Ağa Hadiyevin Nərgizin mahnısı. Nə gözəl. Yeni aranjumanda. Özümüz gördünüz ki, bundan qabaq sifdə kəpənək yeni aranjumanda. Bəli, bəli, indi sabit olunur bəstəsi. Yəni ki, yerimdə diyanmıram. Yararcılıqla məşğulam, yeni mahnılar yazıram. Bugün də yeni mahnı ilə gəlmişəm. Belə gənclərimiz sizdən nümunə götürsünləri. Əməlli başlı örnəksiniz Səməd müəllim. Mən izləyirəm sizə. Hər ay nəsə bir yenilik var sizin yaradıcılığınızda və o mahnılarda bütün tamaşaçıların dilində əzbər olur. Hər kəs o mahnı zümzüm etmək istəyində olur. İrəliyən dəqiqələrdə yəqin ki, o mahnılardan da bir neçəsini eşidərik. Elçilər gəldilər, şad günümdə dedilər güldülər. Təklimə o düşər subaylığım, ya düşər ayaman, ayaman, ayaman. Şad xəbərlər elçilər gəldilər, şad günümdə dedilər güldülər. Təklimə o düşər subaylığım, ya düşər ayaman, ayaman, ayaman. Hər görəndə səni nərgiz, ürəyim ona düşər. Sənsiz qoyma məni nərgiz, subaylıq yada düşər. Hər görəndə səni nərgiz, ürəyim ona düşər. Sənsiz qoyma məni nərgiz, subaylıq yada düşər. Təklimə o düşər subaylığım, ya düşər ayaman, ayaman, ayaman.
ayaman, ayaman. Teşekkürler Səməd müəllim, minnətdarıq ifadəniz üçün. Səməd müəllim, deyirlər subaylıq sultanlıqdır. Deyir evlənənlərin belə barmağı bala batır. Bu kimi fikirlərə münasibətiniz necədir? Subaylıq? Subaylıq. Sultanlıq yoxsa evlilik? Əlbəttə evlilik. Evlilik. Əlbəttə. O qapını açırsam, balacalar qarşıma qaçmırsa, o abuhava dəyişmirsə. Deyirəm razılaşmadı ilə ki, bizim Azərbaycan aranjmançılar artıq yüksək səviyyədə bəli. Bu retro manların yeni aranjmanda nə gözəl səslənir. Nə gözəl səslənir. Super. Yəni ki, mahnı özü də gözəldir. Emin Sabitoğlu'nun mahnısıdır. Şena Hadiyevin ifasında. Deməli, mahnı özü də gözəldir. Amma yeni aranjmanda bu daha da gözəl səslənir. Aranjmançı Fərid Kərimlidir. Sağ olsun, təşəkkürümüzü bildiririk. Təqdimata da ki, söz ola bilməz də. Çox sağ olun ifanıza görə. Səməd müəllim, bugün Azərbaycan tarixində, Azərbaycan ədəbiyyatında, musiqisində özünə məxsus yeri olan dahilərin ad günüdür. Mən istəyirəm indi fonda bir ifa səsləndirək. Siz deyəcəksiniz ki, bu hansı filmləndir, kimin ifasıdır və bəstə musiqi kimə məxsusdur? Hazırsınız? Hazıram. Rüstəm, təqdim elə zəhmət olmasa ifanı. Göz qaralır, baş fırlanır, adam solur eşkindən. Gör dünyada nələr olur, nələr olur eşkindən. Mən də sərbəst bir adamam, yoldaşam yadınlara. Polat şimdi yüreğim var, sevgi hara ben hara. Adın nedir? Züleyha. Aşk olma sen ki? Yok ha. Hatırlayabildiniz, Səməd müəllim. Kömək elə. Ulduz filmindəndir, kömək edirəm sizə. Səməd müəllim, Ulduz filmindəndir. Dueti aktyorlarımız, aktrisa və aktyorumuz ifa edib. Uzun illər keçmiş musiqili komediya teatrında çalışıblar. Uzun illər tərəf müqabili olublar. Hansı aktyorlarımız, aktrisanızdır? Lütfəli Abdullayev. Və Cənnət xala. Cənnət xala. Ulduz. Nəsibə Zeynalova. Bəli, Nəsibə Zeynalova. Amma mən hansı məqamı vurğulamaq istəyirəm, əziz tamaşaçılar. Bax, bu musiqini bəstələyən bəstəkarın bugün doğum günüdür. Musiqi kimə məxsusdur, sizcə? Süleyman Ələsgərov. Səməd müəllim, bugün doğum günüdür. Ruhu şad olsun. Vurgulamaq istəyirəm ki, milyonçunun dilənçi oğlu, hərənin hardasan ay subaylıq, sevindik, qız axtarır, həmişə xanım, məhəbbət gülü, subaylarınızdan görəsiniz bu ulduz, elə hal-hazırda eşidirik, olmadı elə oldu belə, bu kimi tamaşaların bir qismi bizim teatrımızda qurulub, tamaşaçılara təqdim olunub. Bugün Cəlil Məmmədquluzadənin də doğum günüdür, bizim böyük yazıçımız, dramaturgumuzun bugün doğum günüdür. Biz də özümüzə borc bilirik ki, Azərbaycanın tarixində izi olan insanları ara sıra proqramımıza xatırlayaq, yad edək. Elə biraz əvvəldə Səməd müəllim də söylədi ki, keçmişindən xəbər tutmayan
gələcəyə addımlayıb irəliyə bilməz. Hal-hazırda tamaşaçı zəngi var studiyamıza. Səməd müəllim, istəyirəm siz qəbul edəsiniz tamaşaçı zəngini. Buyurun, qulağı sürük sizi. Alo. Bəli. Sabahınız xeyir, Səməd Bey. Sabahınız xeyir, hər vaxtınız xeyir. Salamlayıram sizi, Əkbər müəllimi. Salam, salam. Səhər verilişinin bütün əməkdaşlarını və sizin Səməd Bey gəlişin bizə çox xoşdur, biz tamaşaçılara. Təşəkkür. Sizin oxumağınız bir yana, sizin o şirin gülüşünüz, sizin humanist axsaqqal hərəkətləriniz də biz tamaşaçıları heyran qoyur. İstəyirəm bir xatırlatma eləyəm, neçə il bundan öncə təxminən. Sizin bir humanist hərəkətiniz məni o qədər heyran qoyur ki, tək məni yox, bütün tamaşaçıları. Səməd bəy, yadınızdadır mı? Bir, təxminən 3 il öncə bir hörmətli xanım tamaşaçı bir qalma-qallı məsələ barədə bir kanala gəlmişdi. Sizin barənizdə biraz mübahisəli sözlər danışırdı. Amma siz orada yoxdunuz. Aradan səsli, biraz keçəndən sonra siz ora böyük bir karotka göndərdiniz. Bütün tamaşaçıların bəhəttəl qoydu ki, görəm bu karotkanın içindəki nədir? İlandı, ya əzdahadı, ya nəsə təhqir edici bir şeydir. İnanırsınız, uzun intizardan sonra aparıcı onu ehtiyat eləyə-eləyə açırdı ki, görəm bunun içindən nə çıxacaq? Aslanda karotkadan nə çıxsa yaxşıdır, Səməd müəllim. Bir buket tür. Görsünüz qalma-qalı bir məsələni necə sakit yolla həll elədiniz, ay Səməd müəllim. Sizin də səbriniz daşa bilərdi, coşa bilərdi. Amma nə daşmadı, nə coşmadı. Qalma-qalı bir məsələni yerinə qoydunuz, həll elədiniz. Bütün hamı sizə əhsən dedi, Səməd müəllim. Çünki Səməd müəllim bütün vəziyyətləri, bütün məqamları stabilləşdirməyə qadir bir sənət nümayəndəsidir. Mən valideynlərimə... Valla halal olsun Səməd müəllim. Rəhmət deyirəm, Allah rəhmət eləsin. Ruhları şad olsun. Hər şey tərbiyədən asılıdır. Bəli, bəli. Əkbər bəy. Bəli, buyurun. Sizin haqqınızda da onu deyə bilərəm. Bir gözəl zavan ağacı olur, bar ağacı. Bəli. İstəyirlər ki, o daha da gözəl olsun, hamının nəzər diqqətini cəlb eləsin. Onun bir budağına alma calıyırlar, bir budağına armıq, bir budağına da heyva. Çalaq eləyirlər. Mən sizi elə təsəvvür eləyirəm. Sizdə ağır, kamal, zəka, istəyirlər, hamısı cəmləşir. O hər qolunuz, budağınız bir meyvə gətirir, var gətirir. Bəh, bəh, nə gözəl. Bax, mən sizi elə bilirəm. Özüm-özümü tanıdım, ey. Mən belə başa düşürəm ki... Var olun, dəli. Mən belə başa düşürəm ki, Space-in səhəri açılanda... Deməli, Əkbərin fanatları, Əkbəri sevənləri, izləyənləri Əkbərə baxır, Əkbərə görə də bizləri... Yox, elə deyil, yox, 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 yox. Əslə, elə deyil, Səməd müəllim, nə danışırsınız? Qonaqlarımızın gəlişi ilə proqramımız daha da baxımlı olur, daha da gözəlləşir. Sizin ifalarınız, mahnılarınız proqramımızı xüsusi bir rəng qatır. Mən də sizin kölgənizdə daha da belə bəl vururam, əhval ruhəm daha da gözəlləşir və bu xoş ovqat tamaşaçılarımıza da sirayət edir. Sizsiz bizim bir günümüz olmasın. Səməd müəllimdən bir söz soruşmaq istəyirəm. Səməd müəllim, bizim bu musiqi arenasında, bu show business deyilən bir anlamda nələr baş verir? Hamımız görürük, kənardan baxırıq, müşahidəçiyik. Bir də görürsən ki, iki nəfər sənət nümayəndəsi. Biz axı mədəniyyət daşıyıcılarıq, biz mədəni olmalıyıq ki, özümüzdən sonra gələn o tamaşaçı kütləsini də mədəniyyətə sövq edək. Görürsən, iki sənət nümayəndəsi biri-birinə dişlərinin dibindən çıxanı deyirlər, olub-olmazı söyləyirlər. Üstündən bir neçə vaxt keçir, görürsən, a, heç nə olmamış, cici bacı kimi öpüşüb qucaqlaşırlar, can deyib can eşidirlər. Sizcə bu kimi görüntülər tamaşaçının gözündən onları salır yoxsa yox? Deməli, Əkbər, xaricdə biz hər şeyi xaricdən götürürük. Yaxşı şeyləri götürək də. Hollywooddir, Rusiyadır, Türkiyədir. Baxırıq, örgənirik, baxırıq, onlardan nümunu götürürük. Onlar yalanlar mı? Yəni ki, o müğənni ki, görür ki, dəbdən düşür. O müğənni ki, görür ki, gündəmdə yoxdur. Yoxdur, bu adam itir, batır. PR lazımdır. Ona PR lazımdır, ona reklam lazımdır. Əl atır qalma qala. Əl atır qalma qala. Uzağın Üşkirisən, Əlimir Əliyev, alqışlayan. Uzağın Üşkirisən, Əlimir Əliyev, dostumuz, canımız, cigərimiz. Əlimir Əliyev olmasaydı, mən belə inkişaf eləmək... Yeni qalma-qalı təməlli qoymayasa, mən məlum xayiş edirəm sizdən. Münasibətlər istiləri, qalma-qal olmalıdır. Qalma-qal olmalıdır. Qalma-qal mütləq olmalıdır, amma rəqabət olmalıdır. Hər şey sağlam olmalıdır. Sağlam. Mən sizlə tam razıyam. Sağlam rəqabət olmalıdır. Səməd müəllim, mahnılara gəlincə,
bir ara daha çox klip çəkdirirdiniz. İndi bir balaca elə bir səngiyib, yoxsa mənə belə gəlir. Niyə görə kliplər çəkilmir? Yox, yox, stabil, stabil. İldə bir dənə disk bıraxıram. Disk bıraxmaq bilirsiniz də, zülümdür. Çətindir, bəli. Daha gecələr yatmırsan, o bəstəkarla, bu bəstəkarla, aranjumançı ilə. Yəni ki, adamın, insanın canı gedir. Amma disk lazımdır. Disk mütləq lazımdır, çünki bu disk yayılır bütün dünyaya. Klip. İldə bir dənə, iki dənə mənim klipim var. Yəni ki, 2015-də, 2014-də mənə belə gözəlsən. Bravo. Şit, şit. Və öz sevdiyimlə evlənirəm. Ay, süper. Və ondan da başqa Rəhim Rəhimli mənə mahnı vermişdi. Sənə qurban. Sənə qurban. Hal-hazırda o mahnını hazırlaşdırırlar orada. Onu ifa edəcək. Oxuyacaqsınız. Yəni ki, hər il, yəni ki, bu ildə, bu ildə mütləq bir, iki klip olacaq. İnşallah, inşallah. Səməd müəllim, ən çox duet ifa edən müğənlərin sırasındasınız. Mən bunu həmişə demişəm, bugün də vurğuluyuram, dilə gətirəm, səsləndirirəm. Amma elə bilin ki, bu nə üçünsə stop demişsiniz bu duetlərə. Nəyə görə? Bəli, bəli. Nə baş verdi? Yəni ki... Başınız çəkdi? Yox, yoxsa səstə bilərə uyğun gəlmədi? Yox, artıq tək başına fəal fəaliyyət görsədirəm. Bəs təklif eləyənlər var xanımlar tərəfindən? Təklif, deməli, yox, təklif eləyənlər yoxdur, hələli yoxdur, xaricdən təklifləri gözləyirəm. Qismət qrupunuz da var idi, Səməd müəllim. İndi də var. Hal-hazırda vəziyyətləri nə yerdədir, sizin himayəniz altındadırlarmı, yoxsa solo karyeralarını özləri davam etdirirlər? Yox, onlar da tək başına ayrılıqda fəaliyyət göstərirlər, fəal fəaliyyət göstərirlər. Buradan indi məni izləyirlər, bilirlər ki, mən səhərdə Əkbərin elişindəyəm. Salamlayırıq. Salamlayırıq onları. İşləri yaxşıdır maşallah, öz üzərində işləyirlər, yaracılığına məşğuldurlar. Əhsən, əhsən. Zəngimiz var hal-hazırdan. Alo, alo, sabahınız xeyir olsun. Tamaşaçımız eşidir, deyir danışım yoxsa danışmıyım. Səməd müəllim, ümumiyyətlə sizə təkliflər gələndə. Bax, hansı abohavanı yaşayırsınız? İnsan var ki, telefonda məclisini idarə edəcək evin sahibi ilə danışır. Deyir, mən artıq onun səsinin ahənginə hiss edirəm ki, o adam mənim adamım deyil. Nəsə bir bəhanə gətirib, soğuşuram, üz döndərirəm. Siz də bu məsələlərə gəlincə nə yerdə olur? Bu məsələ artıq 6-7 ildir. Mənim prodüserim Rövşən işlərdən məşğuldur. Və çox, deməli, gözəl bu işlə, bu işin öhdəsindən gəlir. O məşğul olur yalnız. Bəli, o məşğul olur. Hətta elə işləri götürür ki, siz getmək istəməsəniz də belə artıq Rövşənə görə qol qoyursunuz o işə? Yoxsa məsləhətləşirsiniz? Yox, yox, yox. Deməli, mənə zəng eləyən xalqımızın, bizim Azərbaycan xalqımızın gözəl nümayəndəsidir. Kim olur olsun? Bravo. Kim olur olsun, canla, başla görüşürəm, danışıram. Deməli, bir söz də söyləyəcəm, əziz tamaşaçılar, nə yadıma düşdü? Deməyəcəm hansı məsələdən sonra. Demək ki, Səməd Səmədovun yaradıcılığında möhtəşəm bir məqam yaşandı və ondan sonra bütün saytlarda müsahibə verdi ki, kim məni məclislərinə dəvət etsə, mən pulsuz, təmənnasız ifa eləyəcəm. Düz deyirəm. Yox, o sənin verilişində idi. Dediniz. O sənin verilişində idi, neçə il bundan qabaq. Nə vaxta qədər davam elədi bu? Siz, operatorlar, rejissorlar, bizə o qədər xidmət edirsiniz, o qədər qulluq edirsiniz ki, və mən qayıtdım ki, bütün kanallar, bütün telekanallar, kimin xeyir işi oldu, kimin əzizinin ad günü oldu, mən təmənnasız, orada iştirak eləməyə hazıram. Evlənin, ay subaylar! Əla, əla, Allah eləndir cəmirsin. Və bugünəcən Azərbaycanda ən dəbdə olan, ən populər, ən gündəmdə olan təmənnasız müğənni Səməd Səmədov. Bravo! Əhsən, alqışlayıram sizi. Hal-hazırda Azərbaycanımızın xalq artisti Səməd Səmədov ifasını təqdim edir. İfasından sonra proqramımızda reklamlardır. Reklamlardan sonra isə yenə də Səməd Səmədovla proqramımızı davam etdirəcək. Çünki sona qədər Səməd müəllim proqramımızın qonağı olacaq bizimlə bərabərdir. Arzular, dil açar,
Tək səni aydaqdə bəl Tək səni gözlər Gəl ki gəlişinlə bahar gələcək Gül ki gülüşünlə dəxtin güləcək Bil ki yüz döndərsən ruhum öləcək Gəl sənə qurban, sənə qurban Gəl ki gəlişinlə bahar gələcək Gül ki gülüşünlə dəxtin güləcək Bil ki yüz döndərsən ruhum öləcək Gəl sənə qurban, sənə qurban Gəlbimdə məhəbbət Alovlansın sönməsin Qayıt gəl sevgimi Oxu daşa dəyməsin Gözlərim səni gecə Tək səni aydaqdə bəl Tək səni gözlər Gəl ki gəlişinlə bahar gələcək Gül ki gülüşünlə dəxtin güləcək Yüz döndərsən ruhum öləcək Gəl sənə qurban, sənə qurban Gəl ki gəlişinlə bahar gələcək Gül ki gülüşünlə dəxtin güləcək Bil ki yüz döndərsən ruhum öləcək Gəl sənə qurban, sənə qurban Gəlişinlə bahar gələcək Gül ki gülüşünlə dəxtin güləcək Bil ki yüz döndərsən ruhum öləcək Gəl sənə qurban, sənə qurban Gəl ki gəlişinlə bahar gələcək Gül ki gülüşünlə dəxtin güləcək Bil ki yüz döndərsən ruhum öləcək Gəl sənə qurban, sənə qurban Gəl ki gəlişinlə bahar gələcək Gül ki gülüşünlə bəxtin güləcək Bil ki yüz döndərsən ruhum öləcək Gəl sənə qurban, sənə qurban